İtalya'la Azerbaycan arasında iki strateji tərəfdaşlığa dair sənəd imzalanmışdır. Bizim çox güclü siyasi, iqtisadi əlaqələrimiz mövcuddur. İtalya Azərbaycanın birinci ticarət tərəfdaşıdır. Keçən il ticarət dövriyyəmiz 9.6 milyard, bu ilin 7 ayında isə 11 milyard dollara çatır. Bugünkü mərasim isə onu göstərir ki, təhsil sahəsində də biz strateji tərəfdaş kimi gələcəkdə fəaliyyət göstərəcək. Heç kimə sir deyil ki, hər bir ölkənin inkişafını təbii resurslar yox, bilik, savad, texnoloji, tərəqqi müəyyən edir. Biz Azərbaycanda təbii resurslardan əldə edilmiş gəliri insan kapitalına yönəldirik və bugünkü tədbir bunun əyani sübutudur. Eyni zamanda əminəm ki, İtalya-Azərbaycan Universiteti, İtalya-Azərbaycan dostluğu mərkəzi olacaq.